Çox sadəcə bir çalışan. Bu gün Bakı Apellyasiya Məhkəməsində həbsdə olan tanınmış rejissor Aqil M. Quliyevin apellyasiya şikayətinə baxılıb. Hakimlərin qərarı ilə rejissor məhkəmə zalından azadlığa buraxılıb. Onun azadlıqdan məhrum etmə cəzası pul cəriməsi ilə əvəzlənib. Xatırladaq ki, Aqil M. Quliyev Xətai rayon məhkəməsinin qərarı ilə Mariyanna Turabovanın şikayəti əsasında azadlıqdan məhrum edilmişdi. 150 min manat məbləğində pulu geri qaytarmaqdan imtina edən rejissora 1 il 6 ay həbs cəzası verilmişdi.